Kəlbəcər rayonunun işğal altına düşməsi o vaxt hakimiyyətə olmuş Azərbaycan Xalq Cəbhəsinin birbaşa məsuliyyətidir. Və bütövlükdə torpaqlarımızın işğal altına düşməsində əsas günahkar Azərbaycan Xalq Cəbhəsidir. Çünki əgər 92-ci ildə onlar qanunsuz yollarla hakimiyyətə gəlməsəydilər, əgər dövlət çevrilişi etməsəydilər, ola bilər ki, torpaqlarımızın işğal altına düşməsi olmaya bilərdi. Əlbəttə ki, tarixə qayıdıb nə ola bilərdi, nə olmaya bilərdi demək çox çətindir. Ancaq hər halda torpaqlarımızın işğal altına düşməsində onların birbaşa iştirakı, əli var və bu məsuliyyəti onlar daşıyır. Çünki 92-ci ilin yaz aylarında hakimiyyət uğrunda mübarizə pik həddə çatmışdır. Azərbaycanda daxili çəkişmələr baş alıb gedirdi, xaos, böhran yaranmışdır, siyasi böhran yaranmışdır və hakimiyyət uğrunda mübarizə çox ciddi fəsadlara gətirib çıxarmışdır. Ermənistan isə bundan istifadə edərək torpaqlarımızı zəbt etməyə davam edirdi və Şuşa və Laçının işğal altına düşməsindən sonra vəziyyət kritik həddə çatdı və bundan istifadə edərək Azərbaycan Xalq Cəbhəsi dövlət çevrilişi edərək hakimiyyətə gəldi. Ancaq ondan sonra nə oldu? Ondan sonra bütün səylərini öz laxlamış hakimiyyətini möhkəmləndirmək, ölkəmizdə repressiyalar təşkil etmək, senzuranı tətbiq etmək və digər antidemokratik addımlar atmaq idi. Torpaqlar işğala məruz qalırdı. Mülki əhalimiz öz dədə-baba torpaqlarından didərgin salınırdı. Azərbaycan Xalq Cəbhəsi onun rəhbərliyi ancaq bir məqsədi güdürdü ki, öz ciblərini doldursunlar, öz yaxın adamlarını vəzifələrə təyin eləsinlər və öz hakimiyyətin ömrünü uzatsınlar. Və Kəlbəcərin işğal altına düşməsi, bax, bu çirkin addımların nəticəsi idi.